Salamlayıram bütün değerli izleyicilerimizi. Her bir uzay ayrı salamlayıram. Həmişə qapılarımıza xeyir işlərə gələk, ocaqlarımıza xeyir işlərə gələk. Bu günləri öz heyətimdən, öz musiqiçilərimlə birlikdə inşallah sizin balalarımızın toyuna, subaylarımızın toyuna hazırlıq işləri gedir inşallah. Məni öz eşənilərimizə görmək istəyirsinizsə, gözəl musiqi heyəti ilə birlikdə inşallah sizin xidmətinizdə olacaq inşallah. Davamı gələcək.